Çox qısa, hörmətli xanım sədir, mən bir təklif vermək istəyirəm. Bu selektiv abortlarla bağlı mədəniyyət və mənəviyyət mövzularına girmək heç ehtiyac yoxdur. Elm çoxdan sübut edib ki, uşağın cinsi anadan asılı deyil. Bunun bir reklam yaxud sosial çağrılar hazırlamaq lazımdır ki, necə ki, tütün, alkoqol falan kimi ziyanlıdır. Çünki ailələrdə çoxsunda bax, bu savadsızlıq var. Elə bilirlər ki, ananın problemidir bu cins məsələsi. Elm çoxdan sübut edib, atadan alınan xromosom təsir edir uşağın cinsinə. Bunu çox sadə şəkildə sosial çarxlar yaxud reklam vasitəsilə indi bir halda ki, belə bir problem yaşayırıq. Amma bunu eləmək lazımdır. Mən təklif edirəm ki, hörmətli Bahar xanım bunu nəzərə alsın. Təşəkkür edirəm.